Salam dəyərli izləyicilər. Hər kəs xoş gördü. Hər kəsin günü uğurlu olsun inşallah. Buyurun baxın dəyərli izləyicilər. Gördüyünüz cins erkək danalar satılır. Gördüyünüz kimi Gerford cinsindəndir. Buyurun baxın dəyərli izləyicilər. 100% sağlamdılar, təmiz cinsdilər. Bordağa yararlıdır. Diri çəkiləri 170 kg-dan 220 kg-a qədərdir. Gördüyünüz kimi seçmə heyvanlardır. Satışı diri çəki ilə icra olunur. Kim istəsə əlaqə saxlaya bilər. Komalana qiymətli indirim olacaq.